Ağlayanla birlikdə, Qarabağda qaralar bağlayanla birlikdə, illər keçdi, göz yaşın silə bilmir Qarabağ, azadlıq gəldi amma gülə bilmir Qarabağ. Dünya duysun bu səsi, bu səs şərqin səsidir, bu səs ulu millətin Nəcib İlqin səsidir, bu səs Azərbaycanın, bu səs Türkün səsidir. Bu erməni canımıza qəsd elədi, qəsd artı. Ya Qarabağ, ya ölüm, başqa yolu yox axı. Qarabağda qan var, qan. Qanlar qarı əritdi, çağlayır Azərbaycan. Bu dəhşətdir, ey dünya, bir dön bizə, bax axı. Ya Qarabağ, ya ölüm, başqa yolu yox axı. Azərbaycan bir gözdür, Qarabağsa bəbəyi. Gözümə mi göz dikdi bu erməni köpəyi? Bu köpək sənin dünya, qapımızdan çək artıq. Ya Qarabağ, ya ölüm, başqa yolu yox artıq. Qarabağda qapqara dastanlar yazılarkən, o günahsız insanlar gülləyə basılırkən, körpələrin başları daşlarla əzilirkən kimsə mənə deyənməz dişlərini sıxardıq. Ya Qarabağ, ya ölüm, başqa yolu yox artıq. Dünya yetər göz dikmə bu insanlıq suçuna. Bax gözünü qan tutmuş erməninin bicinə. Ya bu işə bir son qoy, ya aradan çıx artıq. Ya Qarabağ, ya ölüm, başqa yolu yox artıq. Dünya aradan çıx, bu problemi Azərbaycan əskəri həll edir. Bugün Azərbaycan əskəri Ali Baş Komandanın əmri altında. Yanında Azərbaycan xalqı, Qarabağı və Azərbaycanın bütün tarixi torpaqlarını azad eləməyə hazırdır. Allah sizi qorusun, Allah Azərbaycan əskərini qorusun, Allah Azərbaycanımızı, millətimizi, bayrağımızı qorusun. Qarabağ, andıq öldürməyə, öldürməyə yox, öldürməyə.